Herkesin hayatında bir tek insan var, tek adam var ve o adam həmişə ondan bir yerdədir. İstər ondan kənarda da olsun, istər onun yanında da olsun. Təbiidir, bu təbii haldır. İki sevənin arasında dava da olmalıdır, qısqanclıq da olmalıdır, səhv də olmalıdır. Düz səhv də insan üçündür. İnsan səhv eləyə bilər. Amma ali insan odur ki, o səhvdən nəticə çıxardır və bir daha onu təkrar eləmir. Səhv insan üçündür. Sevənlərin arasında bu çox baş verir. Başlayırlar bir-birinə qürur göstərməyə, qürur eləməyə, qürur yapmağa. O qüruru bir dəqiqəlik qoysalar kənara, hər şey düzəlir. Ancaq o qürurun özündə də bir şirinlik var. Mənim arzum budur ki, burada nə qədər insan var, kimlərin ki həyatında o tək adam var, Allah onları məsud, bəxtiyar, xoşbəxt eləsin.